Gör bir, necə giriblər aramıza. Mən Nazimi heç vaxt sənə ayaqma vermərəm. Mənim dostumu evə dəvət eləməyə ixtiyarım yoxdur. Niyə yoxdur? Bəs onlar niyə qovdun adamı evdən? Daha bizim ev həyatımız yoxdur da. Kim idi zəngiləyən? Kimdir ha bu? İki dəqiqə bundan da bax, mənim yoldaşıma bu nömrədən zəng gəlib. Sizin ailədən başqa bura heç kim gəlməyib. Baş sponsor Baku Electronics, xüsusi sponsor Saro çayları təqdim edir. Ata Ocağı, 19 sentyabr, saat 21:55-də, Xəzərdə.